Deməli, böyük oyunda təzə plakatlar, təzə bannerlər hazırlamışsınız. Ümumiyyətlə, ultranefçi olaraq böyük oyunda yeni nələr olacaq? Yəni biz, yenə deyirəm ki, yəni həmişə vurğulamışam. Biz, məsələn, bir oyuna, bir fan klub olaraq, mən iş qaydam bu cürdə, yəni bir oyuna oyuna fərq eləmirəm. Yəni biz buna belə hazırlaşaq, buna hazırlaşaq. Azərkeş fərq eləməz, neftinin kimi onun olsun, ciddi hazırlaşmalıdır. Əlbəttə, böyük oyundur, adı böyük oyunsa da. Yəni, biz üç dənə fikrimiz var indi, biz fikirləşmişik, idarə edicilərlə yığışıb qərara gəldik ki, yəni bizim banner olsun bu oyunda. Ən azı üç banner olacaq. Üç bannerində biri heç bir oyuna dəxil olmayacaq, sürpriz olacaq. Yəni, bütün Azərbaycan bunu oxuyacaq, görsün ki, nə var, nə yox da. Qaldı ki, iki dənə bannerimiz, biz Xəzər Lənkəran Azərkeşlərinə 0-0 bitən maçda banner hazırlamışdılar. Biz onlara cavab verəcəyik, çox mədəni. Çünki biz çalışırıq ki, həmişə biz mədəni olaq, Azərkeşlərə nümunə olaq. Biz öndə gedən insanlar hər zaman hamıya nümunə olmalıdır ki, görsünlər ki, fan klub rəhbəri necə olmalıdır. Biz çalışırıq ki, ümumiyyətlə, bizim mentalitetimizə uyğun hərəkət edir. Çünki biz Azərbaycanlıyıq. Çünki biz qeyrətli millətik. Çünki bizim də Azərbaycanın ən böyük komandasında fan klub rəhbəriyəm mən. Azərbaycanda ən böyük neftçi deyiriksə də, Azərkeşi də ən birinci olmalıdır. Yenə deyirəm, Azərbaycanın bir nömrə komandası varsa, o da neftçidir. Neftçi Azərbaycan futbolunun bugünü, keçmişi, gələcəyidir. Neftçisiz Azərbaycan, Azərbaycan futbolu neftçisiz təcrübə eləmək mümkün deyil. Neftçi neçə illərdə Avropa üçün çıxa bilmir, yəni Avropa oyunları kubuklarına. İnşallah əminik ki, biz gələcəkdə bir il iki il ərzində neftçi heç olmasa çempion UEFA kubokunun qrupuna düşər, yəni biz arzuluyuq onu. Yenə deyirəm, çox gözəl hazırlaşırıq, normal qaydada hazırlaşırıq və biz yenə deyirəm, bizim Tramazan keçilərimizə gəlsinlər, stadionu doldursunlar. Fərq eləmir, Xəzər Lənkəran oyundu, ya Bakı oyundu, Yazalı oyundu. Sizin çox-çox xahiş eləmir, gəlin neftimizə sahib çıxın. 4 milyon şəhərdə heç nə olsun, 30 min adı stadionu doldurmaq. Cəyir müəllim, sizə neçə bu il kubokda, çempionatda uğur qazana biləcəyim? İnşallah, hələlik çempionatımızın lideridir. Liderik. Kubokda da əzəli rəqibizlə düşünürük. Yəni, bizim üçün fərq yoxdur. Kimlə düşünürsün, əsas odur ki, neftimiz qalib gəlsin. Və biz inanırıq ki, kubok da bizimdir, çempionat da bizimdir. Yəni, biz bu il biz dubl edəcəyik, həm çempion olacaq, həm kubok alacaq. Yəni, biz Azərkeş də, oyunçular da, klub da buna inanır. Çünki klubumuz gözəl transfer eləyib. Yenə deyirəm, Azərkeşləri vurğulayıram ki, Azərkeşsiz klub kluba bənzərmiş. Futbol Azərkeşlə gözəl olur. Azərkeşsiz futbol heç vaxt inkişaf edə bilməz. Azərkeşlər nə qədər sənə çox gəlsə, o da bir gözəl Azərkeşlə futbolumuz olacaq. Futbolumuz yaxşı olacaq, yaxşı oynayacaqlar. Və biz inanırıq ki, an içində, ilk birinci oyunda, kubok oyunda biz heç olmadı top bıraxmadan 1-2-0-da və biz inanırıq ki, Lənkəranda 8 cavab oyunda, 8-ində də biz yenə gedəcəyik. 8-ində də biz yəni biz turun favori bizik. Yəni bu kubokun üstlüyün favori bizik. Biz inşallah da altlıqda da gözəl oyunlarımızla yenə də Azərkeşlərimizi sevindirəcəyik. Və çempionat oyunda da, kubok oyunda da biz inanırıq ki, inşallah neftçi bizim üzümüzə ağ çıxardacaq. Martın içi böyük oyun var. Neftçi Xəzər Lənkəran oyunu. İnşallah biz bu oyun haqqında heçə günlərdə hazırlaşırıq. Biz çalışırıq ki, stadionu dolduraq, Azərkeşlərimiz çox olsun və Azərkeş çox olan komanda hər zaman, heç vaxt yenilməz. Biz hər zaman birinci olmuşuq, istəyirik birinci olaq. Çünki Azərbaycanın bir nömrə komandası varsa da neftçidir. Çünki Azərbaycanın ən çox olan Azərkeş isə neftçinindir. Və bu neftçi Azərkeşlərinin səslərinə xahiş edirəm ki, gəlsinlər, komandasına dəstək olsunlar, yəni sahib çıxsınlar. Çünki neftçinin 7-6 milyon Azərkeşi var. 7-6 milyon Azərkeşi də yəni 30 min bizim üçün daha xırda stadiondur. Mən sizə xahiş edirəm ki, gəlsinlər an üçü, neftimizi dəstəkləsinlər, komandamızı bu Avropaya gedən yolda tək buraxmasınlar. Çünki neftini Avropada görmək istəyənlər milli çempionata gəlsinlər, dəstək olsunlar, kubok dəstək olsunlar ki, neftçi
uğur qazanarsın və getsin Avropaya. Neftçi Avropaya getmək üçün milli çempionatda kuboku qalib gəlməlidir. Bu kuboku bilirsən qalib gəlmək üçün klub rəhbəri Sadıq müəllim bütün şəraiti yaradıb. Və biz də azarkeşlər olaraq azarkeşlik borcumuzu yerinə yetirəyik. Komandamızı dəstək olalım, komandamıza sahib çıxalım.